Necünə salacam mən ringdə? Bunu necə? İndi görüm ürəyə dolanmazsan, brat. Ma elə güc dənəcəm ki, səninə təkcə qol gücünü vurdum ey. Bir ay. Yox, güc söhbətində ola bilər güc. Sifətini çıxsa nə tər olacaq? Əlcəyə səkutub ağzı çıxsa nə tər olacaq? 8 kiloyla olur. Bunu 13 yaşında uşaq səni düz mövqeyisindən vursa yıxa bilər. Sən bilmirsən. Bir dənə burnuma vursam vurma, qalan harama vursam vur. Sənə bir dənə bomba deyirəm, birərlə döyüşəcəm səninlə. Nəylə? Birərlə dalı eləyəcəm, birərlə. 120 kilo deyilsən, yolla bilər ki... Birərlə döyüşmək eşşəkdir. Yaxşı, birərlə də qanla bağlayırsan. Sən nə? Çağla demədə birərlə döyüşəcəm. Sən nə düşmüsən, hə? Birərlə döyüş, deyil birərlə döyüş. Sən dedin, ay qardaşım. Çağla bir dənə ciddi boş şey dedim. Mən demədim, dedim birərlə döyüşəcəm. O müəllimlə danışmışam, Elnur müəllimdir. Elnur Qarayev. Bak, niyə sevdi onu da? Allah Allah. Oy, telefonum getdi. İndi ben makal, sayın. 10, 9. Ne tez getdi de, ha? Telefonum elimde. Bir ay məşqimiz gedəcək. Ayın tərəfi, o bir dənə müqavilə sağlıyor. Ben məşq eləmirəm. Mən sənə gəlirəm döyüşməyə. Ben məşq eləmirəm. Dəli sən, ama ben neyinəm, ha? Sər gəlirlər döyüşməyə. Sər gəlməklə olur. Nəyə görə məşq eləməliyəm ki? Hə? İzləyicilər də gəlsin, bütün kütlə gəl. Bu nədə bir gün sabaha gəl qırağında döyüşəksin ya. Basım döyüm sənə, sabada deyirəm mən döydüm. Qoy kütlənin qabağında millərlə insan görsün. Canlı çarşıq, canlı döyüşənə spama getməyəcəyik. Ha, biletlərlə gələcəyik ama sən görə heç idman kompleksində yer olacaq. Allahın da olsun yer olmayacaq. Haqqı. Allah haqqı millərlə adam gəlməsə. Bütün Bakı yüzümə tüpürsün. Misafirdə, misafirdə qoşulmuşam ona görə. Sakonu misafirdir. Deməli millət gələcək. Qızlar gələcək. Elə ən çox qızlar olacaq da bizi. Qızlar mənə pək qoymayasınız. Yaxşı. Boş səni. Mənə də ki inşallah ki gələcək. Mənə də gələcək. Gəlsiniz mi? Hələniz kürəyimə əl vurasınız. Soyunu döyüşəcəyik yoxsa paltarda? Profesional aparıcı. İki dənə dünya çempionundan çıxmış, əməlli başlı ciddi hazırlıq gedəcək. Sən xəstəsən, elə belə iş gəlməsin, ne sənə? Daha bizim döyüşümüz başlayacaqsa əgər, bizim döyüşümüz olarsa. Ay, mən sonu döyüşəcəyik, yoxsa partada döyüşəcəyik? Sor tiklə zanla olacaq. Yox, mən qoftamı çıxardacağım. Qoftamı çıxardacağım. Yox, Michael'ı giyinib gələrsən, problem deyil. Mənə isim fərq eləmir. Lüt olarıq, bir-birimizin üstünə qaçaq. Xəstəsən, boksdayıq, ha? Yo, mənim bədənim ağdır. Vuran kimi qız aracaq. Mən paltarda döyüşəcəm. Ama paltarda nə də ola? Ola bir idman kompleksi. Ay, idman kompleksi deyə idmanı təmsil edirik. Müəllimiylə bir ay qalacağıq, ha. Bir ay ərzində də biletlər satılacaq. Gəl mən sənə göstərəcəm. Davay fitillə indidən ona bax. Qaldı belə ki, basıb döyərək məni. Gəl işinlə məni bu. Mən istəməyəm yanımda. Mən başlayayım məşq eləməyə. Turniket çıxam ola. Dedim turniket çıxıram biraz. Oturum qalsın. Ha, müəllim olacaq. Dünya çempionları bir... Mən özümün müəllimi olacağım. Ha, ya elə şey yoxdur. Elə şey ola, hazırlıqlı olmalıdır. Ya, bu sən cıraz. Kim? Görəcəyik. Onun cırdığı sərsarı. Deyə bak, bu ola bilər. Besi çoxdur. Gəl. Mən keçəm, ey. Mən onu qucaqlayacağım. Mən onu qucaqlayacağam. Ha? Gördüm ki döyülürəm. Qucaqlayacağam mən onu. Qucaqlayandan sonra o məni yıxa bilməyəcək. Yıxa bilməyəcək. Basacağam altıma. Ondan sonra gəl. Hakim var da, hakim var. Görəcək çox qucaqlayırsa break ayrılın. Bəs boksu ona görə eləmişəm. Bu qaydasız deyil. Bu 0878. Hazır ol döyüşə. Ham ekranları bar bar bağırın. And olsun Allah bu döyüş Bakıda möhtəşəm şey bu, necə deyirlər? Bir dənə çənəmə vurma, çənəmi qorumalıyam, çənəmi qoruyacam, bax belə duracam. Qoramı vurma, bravo, çənəmə vurma, burnuma vurma, götümə vurma, böyrəyimə vurma, ara vurma, bir dənə ara vurma. Xəstəsən, sənin mənim böyrəyimdə gözün qalıcı, sənin böyrəyin çürüyüb də, tez-tez tualetə gedirsən. Amma mən sana böyrəyimi verməyəcəm, onu böyrəyim. Sən öl, hər gündə yayın, hər məşqimizin yayını aparır. Mən böyrək çürümüyübdür. Sənki çürüyüb. Sən indi böyrək belə çürüdəcəm, elə çürüdəcəm. Kimlər gələcək ki, bir dənə yazsın. Gələnlər hə yazsın, görüm neçə nəfər gələcək. Bilək. Allaha and olsun. Canlı tırmızı özüm bişirəcəm.
Biletler minimum 20 manatdan başlayacak uşaqlar. Əslində çox eləmək lazım, çünki iki fenomenin döyüşü olur. O nə qədər adam hə yazıb. Allah haqqı, ora partlamasa, mən saxı olmaram. Online özlə danışacağım şeylə müqavilə əsnasında. Bax, birinci döyüşə başlayan kimi, ho, hoponajıq ha, eşlisən, şey, maratatajıq şeydə. Ola gitsin, ola ciddi boks gedəcək, ola idmanı təmsil edir, ho, nədə var? Yox, hayır, boks gedəcək, vur sifətimə, birinci hoponajıq düşəcək ondan sonra. Camaat gör, maratatajıq. Hə, mən hoponajıq düşəcəm birinci. Hoponajıq gedəcək. Səni mənim ringdə gör nə edəcəksən. Allahdan nə qoyar? Mike Tyson kimi qulağını tikdim. Sənin qulağını tikdib tüpürəcəm mə bə. Qulağını belə tikdiyəsən də. Onsuz da qulağından problem çəkirsən, əziyyət çəkirsən. Yox, sən sarfası saxla, qulağımı sıxoşlamaq lazımdır, deyə. Belə sıxoşlayaq ki, qabağa gəl biraz, dala gəlsin. Mən saçımı yolursun. Günə skoş bağladım, saçımı yoldunuz ki, skoş. İndi çox döyüşlər, inşallah, gör nə olacaq. Baxın. Görəcəyik.